Ümumiyyətlə, Rövnəq Abdullayev hadisəsi ətrafında aparılan müzakirələr, mən belə fikirləşirəm ki, Firah xanım, yəni davamlı olaraq getməlidir. Yəni, təsəvvür edirsiniz, indi bəzi insanlar var ki, mütləq və mütləq çalışırlar ki, məsələn, bu mövzu gündəmdən düşsün. Bu adamlar istəyirlər ki, ümumiyyətlə, bu mövzu ətrafında heç bir müzakirə aparılmasın və bunu etməkdə təbii ki, bu adamların xüsusi bir məqsədi var. Xüsusi məqsəd ondan ibarətdir ki, Rövnəq Abdullayev kifayət qədər, belə deyək ki, Azərbaycanın bütün təbii sərvətlərini əlində cəmləşdirən bir qurumun rəhbəridir. Və bu belə bir qurumun rəhbəri əslində şəffaf bir həyat tərzi keçirməlidir ki, hər bir kəs bunun keçirdiyi şəffaf həyat tərzinə baxsın və bilsin ki, Azərbaycan Respublikasının xalqına, vətəndaşlarına, sakinlərinə məxsus olan təbii sərvətlər normal olaraq, yəni ki, istifadə olunur və şəffaf olaraq bütün neft gəlirləri haqqında xalqa hesab verilir. Çünki Azərbaycan Respublikasının qanunlarında, Azərbaycan Respublikasının digər qanunverici aqlarında, hətta konstitusiyasında qeyd olunub ki, yəni ki, neft təbii sərvətlər xalqa məxsusdur. Çox təəssüf ki, bugün Azərbaycan xalqının təbii sərvətləri Azərbaycan xalqına məxsus deyil və bunun gəlirlərindən Azərbaycan xalqına heç bir, belə deyək ki, bir pay düşmür. Siz təsəvvür edin ki, bu adamın, gəlin belə ümumi bir müzakirə aparaq və belə bir yanaşma edək ki, bu şəxsin, yəni Rəşad Abdullayevin təkcə saatının qiyməti 1.200.000 avrodur. Təkcə saatı, yəni Azərbaycan manatından desək, bu 2.200.000 manatdan artıq edir. İndi bunun siz digər əşyalarını hesablayın və siz təsəvvür edin ki, bu şəxs 1.200.000 evroluq saatla çimərliyə gedirsə və bu təkcə bunun bir saatın qiymətidirsə, deməli bu adamın, təkcə Rövnəq Abdullayevin bir övladının, belə deyək ki, əşyalarının qiyməti bəlkə də 20 milyon, 30 milyon, 40 milyondur. Və siz təsəvvür edin ki, Azərbaycan xalqının təbii sərvətlərini idarə etməyə verilib, yəni neftdən gələn gəlirləri bu şəxs, belə deyək ki, xalq arasında şəffaf şəkildə çatdırılmasına, bölüşdürülməsinə, Azərbaycana çatdırılmasına nəzarət eləməlidir. Belə bir qurumun rəhbərinin övladı bu cür bir həyat tərzi keçirdir. Bu pullar Azərbaycan xalqının pullarıdır. Bu pullar Azərbaycan xalqına çatmalıdır. Bugün biz baxırıq, siz təsəvvür edin ki, Mingəçevirdə aprel döyüşləri zamanı, 2016-cı ilin aprel döyüşləri zamanı manqa komandiri olmuş, döyüşlərdə qəhrəmanlıq göstərmiş şəxs övladını Mingəçevir xəstəxanasına aparır və xəstəxanada pulu olmadığına görə ona lazımi qayğı göstərmirlər övladına və bu adam özünü yandıraraq öldürür. Bugün Azərbaycanın baxırsan ki, durumu o qədər ağırdır ki, insanlar çox faciəvi durumdadırlar. İnsanlar bir parça artıq çörəyə sözün real mənasında möhtac qalıblar. Ola bilsin ki, bəlkə biz əvvəllər bunu deyən zaman kimlərsə biraz belə deyək ki, bunu o qədər də ciddi sanmırdılar. Amma bugün elə bir vəziyyət yaranıb ki, Azərbaycan xalqı sözün əsl mənasında bir dişə çörəyə möhtac qalıb. Belə bir məqamda Azərbaycan xalqının insanların sağalmaq üçün, sadəcə yaşamaq üçün pulu olmadığı bir zamanda hansısa bir məmurun, özə xüsusi bir məmurun, yəni dövlətdən maaş alan bir şəxsin övladının bu qədər, belə deyək ki, təkcə bir çimərliyə 1.200.000 avroluq saatla getməyi, bu onu göstərir ki, Azərbaycan xalqının sərvətləri talanır. Mən fikirləşirəm ki, Rövnəq Abdullayevlə bağlı müzakirə aparılmalıydı. Mən fikirləşirəm ki, Rövnəq Abdullayevin Azərbaycan neft şirkətindən istifasının qoyulmalıdır. Bugün Azərbaycanda təbii ki, biz bilirik, Milli Məclisin belə bir gücü yoxdur. Bugün Milli Məclis özündə belə bir cəsarət tapa bilməz. O səbəbdən ki, Milli Məclisə təyin olunmuş deputatların, millət vəkillərinin hamısı demək olar ki, müxtəlif və müxtəlif vəzifəli şəxslərdən, hakimiyyətin müxtəlif klanlarından asılı adamlardır. Amma bəs Azərbaycan xalqına nə olub? Azərbaycan xalqı istəsə, yəni
istənilən bir məqamda bu prosesə öz reaksiyasını sərt şəkildə verə bilər və biz artıq görürük ki, sosial şəbəkədən də, Facebookdan da, digər sosial şəbəkələrdən də biz onun şahidi oluruq ki, əgər ki, ictimai reaksiya kəskin olursa, bu halda məmurlar müəyyən addımlar atıb müəyyən bir şeylərə dayandırmağa məhkum olur. Məsələn, Kəlbəcər rayon icra hakimiyyətinin 250 minlik maşın almaqla bağlı o ətrafda yaranmış müzakirələr yada salın və onlar məcbur oldular Azərbaycanda quraşdırılmış Xəzər Peugeot avtomobilini aldılar. Yəni, xarici avtomobil, Almanya avtomobili, daha bahalı avtomobil almaqdan imtina elədilər. Yəni, bu sadəcə faktlardan biridir. Əgər ictimai reaksiya olmasaydı, bu özünü doğrultmayacaqdı və təbii ki, işğalda olmuş bir rayonun icra başçısı da mən digərlərindən nəyim əksikdir prinsipindən yanaşaraq, o da gedib özünə bahalı maşın alacaqdı. Amma ictimai etiraz oldu, ictimaiyyət etirazını qoydu ortalığa və bu oldu. Və bu eyni daha şiddətli və daha sərt formada Rövnəq Abdullayevə qarşı olmalıdır. Azərbaycan Respublikası Dövlət Neft Şirkəti el arasında belə deyək, ironiya ilə deyildiyi kimi Abdullayev Rövnəqin dədəsinin neft şirkəti deyil. Yəni Ardeniş Abdullayev Rövnəqin dədəsinin neft şirkəti deyil. Əgər o yanaşmayla yanaşırsa səhv edir. Azərbaycan Dövlət Neft Şirkəti Azərbaycan xalqına məxsusdur. O oradan gələn sərvətlər, oradan gələn ən axırıncı sent belə Azərbaycan xalqına çatmalıdır. Çünki bu torpağın üzərində yaşayan Azərbaycan xalqıdır və bu torpağın altındakı sərvətlər Azərbaycan xalqına məxsusdur. Azərbaycan xalqı, Azərbaycan ictimaiyyəti mütləq və mütləq öz ölkəsi üzərində, öz torpağı üzərində məsuliyyətini dərk eləməlidir və məsuliyyəti dərk edərək və bilməlidir ki, bu ölkənin sahibi odur. Bilməlidir ki, bu ölkədə dilənçi kimi yaşamağa haqqı yoxdur. Bilməlidir ki, o ölkədə insan kimi yaşamalıdır. Bilməlidir ki, o ölkədə onun sosial haqları olmalıdır. Bilməlidir ki, o ölkədə onun minimum istehlak səbəti deyilən səbəti, yəni minimum ərzağı, minimum bunun yaşayış prinsipləri, minimum bunun yaşayış minimumu təmin olunmalıdır dövlət tərəfindən. İşsizdirsə işsizə belə deyək, dövlət tərəfindən müavinət verilməlidir. Xəstədirsə müalicəsi boynuna götürülməlidir və bunları bilməlidirlər. Azərbaycan Respublikası Konstitusiyasında qeyd edirlər ki və İlham Əliyevin özü də bildirib ki, Azərbaycan Respublikası sosial bir dövlətdir. Əgər sosial bir dövlətdirsə bəs bu hallar niyə baş verir? Və Azərbaycan xalqı bunu soruşmalıdır. Xalq deyərkən heç də amorf qurumdan amorf bir şeydən söhbət getmir. Hər bir kəs, hər bir vətəndaş, hər bir şəxs soruşmalıdır. Hər gün səhər duranda düşünməlidir ki, mən bu ölkədə niyə belə yaşayıram? Əgər Azərbaycanın sərvətləri olmasaydı, əgər Azərbaycanın nefti, qazı və ümumiyyətlə Azərbaycan sərvətlərdən məhrum olunsaydı, bunu başa düşmək olardı. Amma bugün Rövnəq Abdullayevin oğlu və digər onun kimi neçə dənə oliqafların oğulları Azərbaycan xalqının sərvətləri hesabına kef edir. Azərbaycan xalqının pullarını aparıb bu cür xaricdə dağıdırlar və Azərbaycanın oliqaflarının övladları gedirlər Böyük Britaniya krallığında vətəndaşlıq alırlar, digər dövlətlərdə vətəndaşlıq alırlar, orada özlərinə rahat şərait qururlar. Azərbaycan xalqının oğulları isə, məsələn, o özünü yandıran Mingəçevirdə aprel döyüşçüsü kimi özlərini, övladlarına görə yandırırlar, gözləri kör olur, əməliyyat elətdirə bilmirlər, ağır bir vəziyyətdədirlər və bütün bunlar təbii ki, Azərbaycan xalqı durmalıdır və Azərbaycan xalqı başa salmalıdır, gedib yeri gələn neft şirkətinin önündə etiraz aksiyası keçirilməlidir və bu sosial bir aksiyalar keçirilməlidir və tələb olunmalıdır ki, Azərbaycan Respublikasının neftinin gəlirləri ilə bağlı hesabat verilsin, Azərbaycan Respublikasının qazının gəlirləri ilə bağlı hesabat verilsin. Bu pulların hərəkətliyi ilə bağlı hesabat verilsin. Bu pulların necə mənimsənliyi ilə bağlı açıqlama gətirilsin hüquq mühafizə orqanları və bunu edənlər cəzalandırılsın. Bunu mütləq Azərbaycan xalqı eləməlidir. Əgər ki, Azərbaycan xalqı, Azərbaycan insanı bunu eləməsə, Azərbaycanı inancı çox fəlakətli günlər gözləyir. Bəzi adamlar fikirləşir ki, xaricdən kimlərsə gələcək və Azərbaycanı xilas edəcək. Qətiyyən elə deyil. Biz Avropanın böyründə illərdir əzilən və tapdalan rüşvətə belə deyək ki, qurşanmış dövlətlər görür ki, məsələn, Albaniya kimi dövlətlər var ki, yəni illərdir artıq orada insanlar belə deyək, çox çətin bir vəziyyətdə yaşayır və artıq o yaşayışdır, o tərzdə özlərini həyat tərzi kimi qəbul ediblər. Və digər dövlətlərdə elə dövlətlər var ki, yəni ki, birbaşa korrupsiya ilə məşğuldurlar onların rəhbərləri və artıq Avropanın, dünyanın təsir etmə imkanları yoxdur. Hər bir xalq özünə dövlət yaratmağa, öz dövlətində qayda qanun yaratmağa məhkumdur. Bunu yadınızdan çıxarmayın. Mən bu səbəbdən deyirəm ki,
Azərbaycan insanı, Azərbaycan vətəndaşları, Azərbaycan insanları mütləq və mütləq bu Rövnəq Abdullayevin, digər məmurların bu küllü miqdarda mənimsəmələrinə qarşı etirazını bildirməlidir. Küllü miqdarda mənimsəmələrinə qarşı mütləq bir fikir bildirməlidirlər. İstər sosial şəbəkə, istər digər belə deyək ki, media orqan olsun, sosial şəbəkələr olsun. Hamısında bu məsələyə reaksiya bildirilməlidir. Bunu hər bir insan, vicdanı olan Azərbaycanlı bunu özünə borc bilməlidir. Çünki bugün Azərbaycan xalqı bu cür məhv olmuş, bu cür əzilmiş, məhkum olmuş vəziyyətdə yaşamağa layiq deyil. Bunu bir dəfəlik bilin və mən yenə deyirəm ki, bu məsələ gündəmdən çıxmamalıdır, bu məsələyə aydınlıq gətirilməlidir və bu məsələ tamamilə sorğu olunmalıdır ki, bu saat haradan alınıbdır, bu saat neçəyə alınıbdır və bununla bağlı mütləq və mütləq ictimai siyasi dairələrdə, əhali arasında mütləq bir fikir bildirilməli və bu məsələ bir yekun həddini tapmalıdır. Əks halda digər, belə deyək ki, oliqarxların övladları da istədiklərini eləyəcəklər və hər kəs düşünəcək ki, cəzasızlıq mühitidir. Niyə ona olar, mənə olmaz prinsipinlə, yəni Azərbaycan xalqının sərvətlərinin taladılması və dağıdılması prosesi davam edəcək.